Salam aziz dinləyicilər. Bugünkü mövzumuz tənliklər sistemi qurmaqla məsələlər həll olacaq. Tənliklər sistemi mövzusundan. Deməli, əvvəlcə birinci məsələyə diqqət edək. Deməli, sual belədir. Bir top parçanın qiyməti 35 manatdır. Topdakı parçanın 4 metr artırsa və metrinin qiymətini 1 manat ucuzlaşdırsa, ümumi qiymət dəyişməz. Topda neçə metr parça olduğunu tapın. Fərz edək ki, bir topun birinci sualıyacaq. Aha, bir top parçanın qiyməti olsun 35 manat. Orada elə bir məlumat deyir. İndi bir top parça fərz edək ki, 2 metrdir. Onda 1 metrinin qiyməti Y manat olsun. Y manat. Onda burada nə cür tənlik qurarıq? Bir top parçada X metr və bir metrin qiyməti də Y manatsa, deməli X-i Y-i qovursaq, bir top parçanın qiymətini almış olarıq. Yəni 35. Və burada bizə deyir ki, topdakı parçanın 4 metr artırsa, yəni X-in üzərinə 4 əlavə etsək və metrinin qiymətini 1 manat ucuzlaşdırsaq, yəni Y-i 1 manat ucuzlaşdırsaq, nə alarıq? Yenə eyni qiymətə alarıq. Yəni qiymət dəyişməz. Yenə 35 manat olar. İndi burada həll eləsək, deməli X, Y, çıxaq X, üstəgələk 4Y, deməli çıxaq 4 bərabərdir 35-ə. X, Y-in qiyməti də 35 olduğuna görə, bak buradaki X, Y-in qiyməti 35-ə bərabər olduğuna görə, bu X, Y-dən 35 islah olunar. Nə qalar? 4Y çıxaq X, deməli bərabərdir müsbət 4-ə. İndi buradan bizə lazımdır X. Əvvəlcə X-i Y-dən ifadə edək. 4Y çıxaq 4 və buradan nə alarıq? İndi X-i Y-dən nəzər alaq. Yəni 4 vuraq, Y çıxaq 1 vuraq, deməli 30, Y bərabərdir 35-ə. Buradan nə alarıq? 4Y kvadratı çıxaq 4Y çıxaq 35, o da bərabərdir 0. İndi buradan da deməli D1 ilə işləsək, yarısı 2, kvadratı 4, mənfi mənfini müsbət eləyə, hasili 4 vuraq, bu da eləyəcək 144, 35-ə vuranda o da eləyəcək 144. İndi buradan Y1, Y2-ni tapsaq, müsbət 2, plus, minus, 12, bölək 4, yəni A, D1-dən getdi yaxın. İndi mənfi olmaz qiymət. Ona görə də cəmləyərik, nə alarıq? Y bərabərdir, 2-sinə 12 gələndə 14, 14-ü də 4-ə böləndə 2-də 7 qalar. İndi bizə təbii ki, bunun 1 metrinin qiyməti lazım deyil. Bizə lazımdır X. X-i tapmaq üçün X bərabərdir 35 bölək Y düsturundan istifadə edək. 35-i bölərik 2-də 7-yə. Bu da eləyəcəkdir. Deməli 7 ilə 35 ixtisar edər. Burada 5 qalar. 10. X-in qiyməti eləyəcək 10. Yəni 10 metr. X bərabərdir 10 metr. Və cavabımız D bəndi. Sualın cavabı olacaq D bəndi. İkinci sual eyni tiplidir. Keçir indi üçüncü suala. Üçüncü sualda deyir ki, cəmi 6, yəni elə bir ədəd bilmirəm, x, y deyirəm. X, y 6, fərqi də, yəni x çıxar y-də bərabərdir 4-ə. Və buradan bizdən x, y hasilini soruşur. Yəni bu ədədlərin hasilini. Əvvəlcə cəmliyə tərəf-tərəfə toplayaq. 2x bərabərdir 10-a, x də bərabərdir 5-ə. Deməli, buradan nə aldıq? X-i 5 aldıq. İndi Y-i də, məsələn, 5-in üstünə nə gəlsək 6 eləyər, təbii ki, 1 gəlsə. Və yaxud da 5-dən nə çıxsaq 4 eləyər, təbii ki, 1. Onda X-i hasili nə olacaqdır? 5 vuraq,
1, o beləcə 5. Yəni x, y bərabərdir 5 olacaq. Və cavabımız C bəndi. Sonra keçək növbəti suallara. 5-ci, 6-cı, deməli 5-ci suala baxaq, nəzər yetirək. Deməli 5-ci sualı nə tərhəll eləmək olar? Kater çayın axını istiqamətində 16 km bölə saat. Axına qarşı 10 km bölə saatdır. Katerin çayın axın istiqamətindəki sürətləri və axına qarşı istiqamətindəki sürətləri. Çayın axma sürətini soruşur. Biz belə bir anlayış qəbul edəyək. V kater, üstəgələ V çay, bərabərdir 16. V kater, çıxaq V çay, bərabərdir 10. İndi bunu sistemə alaq, tərəf-tərəfə çıxaq. Üstdən aşağı çıxaq. VKT'den VKT'li çıxsaq islah olunacaq. V çaydan mənfi V çayını çıxanda mənfi mənfi müsbət eləyəcək. 2 vuraq V çay. O da bərabərdir. 16'dan da 10 çıxanda qalacaq 6. Və buradan da V çay bərabərdir 3 kilometr bölə saat. İndi burada olacaq cavabımız D bəndi. 5-ci sualın cavabı oldu D bəndi. İndi keçək 7-ci suala. 7-ci sualda görə nə deyir? 7-ci sualda deyir ki, mağazaya 3 yeşik armut və 4 yeşik alma gətirildi. Bütün yükün çəkisi 17 sentner və bir yeşik armudun çəkisi, bir yeşik almanın çəkisindən 1 sentner çox olarsa, bir yeşik almanın çəkisi nə qədərdir? İndi bu misalı həll etmək üçün nəyə fikirləşmək lazımdır? Əvvəlcə mən nəyi istəyəcəm? Deməli, təbii ki, bir yeşik almanın qiymətini soruşursa, bir yeşik almanı x istəyək. Bir yeşik alma. Bu olsun x. Bir yeşik armut. Bu da olsun y. İndi burada nə qəbul eləyək? Deməli, bir yeşik armudun çəkisi. Bir yeşik armudun çəkisi nə qədərdir? Bir yeşik almanın çəkisindən 1 sentner çoxdur. Yəni, x üstəgələk 1 yaza bilərik. İndi buradan nə yazaq? 4 yeşik alma, yəni 4x üstəgələk 3 yeşik armut, yəni 3y bərabərdir nəyə? Deməli, nəyə bərabərdir? 17 sentinerə. 17 sentiner. İndi buradan x-in qiymətini, y-in qiymətini gətirib nəzərə alaq burada. Yazaq 4x üstəgələk 3x-ə vuranda 3x, üstəgələk 3-ü 1-ə vuranda 3, bərabərdir 17. 4x-in üstəndə 3x gələndə 7x, bərabərdir 17-dən də 3 çıxanda 14. X də bərabərdir 2 sentner. Cavabımız A bəndi olacaqdır. İndi baxaq 9-cu misala. Bir kəsrin məxrəci sürətindən 16 vahid böyükdür. Onu ixtisar etdikdən sonra 5'te 4 alınır. İxtisar edilənə qədər ki kəsri tapın. İndi 9-cu məsələni nəzərləyək. Deməli, kəsrin sürəti x olsa, məxrəci x plus 16 olacaqdır. Və onu ixtisar etdikdən sonra da 5'te 4 qalıbdır. Belə bir sadə tənliq qalacaq. O da 5x bərabərdir 4x. Üstəgələk 64 çarpaz vurduq. X də bərabərdir 64. Deməli, əvvəlki kəsimiz nə olacaq? 64-ün üstünə 16 gəlir. 80-də 64. Deməli, cavab B bəndi. İndi baxaq 11-ci suala. 10-dan 11 eynidir. İndi 11-ci sualda deyir ki, düzbucaqlı şəklində olan əkin yerinin sahəsi, yəni S, bərabərdir 55.400 kvadrat metr. Və hasarının uzunluğu, yəni perimetri, o da bərabərdir 300 metr. Və bizə deyir, bu əkin yerinin enini və uzunluğunu tapın. Eni olsun x metr, uzunluğu olsun y metr.
Tabii ki, eni uzunluğundan kısa olacaktır. Bu şartı da kabul edilir. Şimdi, perimetre neye beraber idi? 2 vurak, x üstü y, beraberdi 300'e. X üstü y de beraberdi 150'ye. Deməli, eni ilə uzunluğun cəmi 150'dir. S sahə nəyə bərabər idi? Eni ilə uzunluğun hasilinə. Və bu da 5400. İndi x vuraq y. Buradan y-i təyin edək. 150 çıxaq x. İndi gətirək burada yazaq. 150 çıxaq. 150 çıxaq x bərabərdir 5400. Bunu ilk baxışdan belə də təyin etmək olar ki, məsələn, x-i 60 götürərəm, y-i də 90 götürmək olar. Cəmi 150-dir, hasili də 5400. İndi bunun nə cür alındığına baxaq. Mənfi x kvadratı açılır, sağa keçən nə olur? X kvadratı, müsbət 150 x açılır, sağa keçir, özür istəyirəm, sağa keçilir, olur 150 x, üstə gələk 5400, o da bərabərdir 0. İndi bunu yenə D1 ilə işləsək, yəni yarısının kvadratı, yarısı 75, 75-in kvadratı çıxaq AS. A'mız 1-dir, S'miz də 5400. O da deyəcək 5400. Buradan 75-in ilə özünü çıxarda bilərik. Niyə? Çünki həm 3 vurğu var, həm də 25 vurğu var bu 5400-ün tərkibində. 75-dən çıxartsaq, içəridə qalacaq 75. Çıxaq. Bu 5400-də də 554 vuraq 100 kimi baxsaq, %25 vuraq 4 kimi baxa bilərik. 5054-də də 54-də də 3 vuraq 18 kimi baxarıq. 3 vuraq 25-i 75 kimi çıxartmışıq. Qalıb içəridə 4 vuraq, deməli 4 vuraq 18, o da verir 72. O da bərabərdir 75 vuraq 3. O da necə 225. Bu da təbii ki 15-in kvadratı eləyir. X1, 2 bərabərdir. Ya mənfi K, yəni B bərabərdir. 2K götürürdük və o da bərabərdir mənfi 150. Yüksə müsbət 150. Yox, mənfi. Aha, mənfi 150. Ət işarələrini götürdüyümüzə görə, mənfi K götürdüyümüzə görə mənfi müsbət eləyəcək. Olacaq 75. 75 plus minus. Təbii ki, böləyi A olacaqdı. A 1 olduğuna görə yazmırıq. Böləyi 15. İndi burada dx-i kiçik qiymət götürərik. Onda x-i fərq kimi baxaq. Yəni 75-dən 15 çıxanda 60. Onda y-ə nə qədər pay düşəcək? Təbii ki, deməli 90 düşəcək. 75-in üstünə 15 gələcək. 90. Bu da oldu belə. Deməli 11-də cavab A bəndi. Keçək indi növbəti suala. İndi baxaq, deməli 13-cü suala. 13-cü sualda görək nə deyir. 13-cü sualda həyatda qoyunlar və toyuqlar var. Onların başlarının sayı 39, ayaqlarının sayı isə 96'dır. Həyatda neçə toyuq vardır? İndi bu məsələni nətər həll eləyək? Mən buradan qələmi götürək. Aha. 13-cü sual. 13'te ne deyirdik? Qoyun və toyuqlar. Və bizim toyuqların soruşur. Toyuqlara x deyək. Toyuqlar. Olsun x. Qoyunlara da deyək y. Qoyunlar. Burada olsun y. İndi bizdən nə deyir? Onların başlarının sayı. Təbii ki, başla ümumilikdə bədən eyni olduğuna görə başların sayı ilə toyuqların və yaxud da qoyunların sayı deməkdir. Onların yaş sayları, onların başlarının sayından söhbət açırsa, yəni x üstə gələn y-dən söhbət açır. O da 39. Ayaqlarının sayı. Deməli, toyuğun iki ayağı var. 2 qız. Üstə gələn. Qoyunun isə 4 ayağı var. 4 y bərabərdir. Deməli, 96-ya. Bunun da hər tərəfini 2-yə bölsək, x üstə gələk 2y bərabərdir 48. Bizdən də x-i soruşur deyənə, x-in qalmağını istəyirik. Ona görə buranın hər tərəfini mənfi 2-yə vuraq. Olsun, mənfi 2
Yok. Ha, mənfi 2 x çıxart 2 y bərabərdir mənfi 78. Bunu da tərəf tərəfə toplasaq mənfi x bərabərdir mənfi 30. X de bərabərdir 30. Ve deməli sayını 30 aldıq. A bəndi. 13 oldu A bəndi. İndi baxaq 14-cü suala. 14-cü sualda görək nə deyir. 14-də deyir ki, motorlu qayıq iki məntəqə arasındakı məsafəni çayın axını ilə 8 saatda, axına qarşı 12 saatda gedir. Deməli, motorlu qayıq V qayıq, üstə gələn V çay bərabərdir. Yolu bilmirəm, S kilometr olsun. S-i bölək 8-ə, 8 saatda gedir. Həmin yolu V qayıq, çıxaq V çay, yəni çayın əksinə hərəkət edərək S bölək, deməli 12, 12 saatə qayıdır. İndi deyir, qayıq bu məsafəni durğun sudan neçə saatə qayıdar? Yəni T bərabərdir, S bölək qayığın soruşur. O da bərabərdir sual. İndi bunu tərəf tərəfə toplasaq, tərəf tərəfə toplasaq nə alırıq? Deməli 2 vuraq V qayıq bərabərdir. S bölək 8, üstə gələk S bölək 12. Bunun tamamlayıcısı əkobu 24 eləyər. Bunun tamamlayıcısı 3. 8'den 12'nin əkobu 24 eləyər. Bunun da tamamlayıcısı 2. Bu oldu 5S. 5S. Bölək 24. İndi buradan V qayığı tapsaq. Ne eləyəcək? 48'de 5. 48'de 5. S. İndi buradan da deməli T'ni tapsaq. T bərabərdir. S bölək V qayıq bərabərdir. S bölək V qayığın qiyməti 5S bölək 48. S-dəri qısar gedər. Olar 5-də 48. 48 çıxar sürətə. O deyəcək 9 tam 10'da 6 saat. Mən 9 tam 10'da 6 saatda gedər durğun suda. 14-cü sualın cavabı da Y bəndi. Növbəti 15-ci suala nəzər yetirək. 15-ci sualda görək nə deyir? 15-də deyir, ana qızından 4 dəfə böyükdürsəm. Ana və qız. Qız X yaşında olsa, ana 4X yaşında olacaq. Və deyir ki, 3 ildən sonra. 3 il keçdi. Və yazıram. 3 ildən sonra. 3 ildən sonra. 3 yıldan sonra ne olacak şimdi? 4x üstte gelecek 3 ve x üstte gelecek 3. Şimdi bir 3 yıldan sonra onun kızından 3 defa büyük olacak. Yani 4x üstte gelecek 3 beraber de 3 bırak. x üstte gelecek 3. 4x bu 3x çıkartarak sol tarafa geçirdiler. Etsene çıkar 3x beraber 3 defa 9. 3 etsene sağ tarafa geçirdiler. Çıkar 3. Çıxaq 3. X də bərabər 4x-in 3x-in x kalır. 9-dan 3 çıxanda 6. X bərabər 6. Qızım deməli hal-hazırda 6 yaşı var. 16-17-ci sual artıq 13-12-ci sual kimidir. Ona görə də onu tipləyə baxmışıq deyənə. Artıq açıq tipli olsa bile onu baxmağa lüzum görmürəm. 16-17-ni də 12-nə bir yerdə baxıb 13-ə işləyərsiniz. Keçək növbəti suala. İndi baxırıq 18-ci suala. 18-ci sualda nə deyir? Su ilə dolu stəkanın kütləsi 240 qram, yarısına qədər dolu stəkanın kütləsi 145 qramdır. Boş stəkanın kütləsi neçə qramdır? Biz yazaq boş stəkanın kütləsi. Boş stəkanın kütləsi. Kütləsi. Bu olsun, deməli, x qram. Deməli, suyun kütləsini yazaq. Suyun kütləsi, kütləsi. Bu da olsun Y qram. İndi bizə nə deyir? Bizə deyir ki, su ilə dolu stəkanın kütləsi, yəni X üstə gələk Y bərabərdir 240 qram. Sonra deyir ki, yarısına qədər dolu stəkanın kütləsi, yəni X üstə gələk 2'də 1 Y bərabərdir
145'e. İndi bu 145 olan ifadənin hər tərəfini 2-yə bıraq, kəsrdən canlı qıxdaraq. 2x üstə gələk y bərabərdir 290'a. İndi buranın da hər tərəfini mənfiyə bıraq. Olsun mənfi x çıxart y bərabərdir mənfi 240'a. Sonra da bunu tərəf-tərəfə toplayaq. 2x'dan x çıxanda x, y'ler islah olunur. 290'dan da 240 çıxanda 50 gram. Deməli, cavabımız oldu 50 gram. İndi keçək, deməli, 18-ci suala baxdıq. İndi keçək 21-ci, 21-ci suala. 20 ilə 21 eyni olduğuna görə 21'e baxaq. 21'de deyir ki, müştəri tutumuz, deməli, 180 nəfər olan oteldə cəmi 70 ədəd 2 və 3 nəfərlik otaqlar mövcuddur. 2 nəfərlik otaqların 60%-i, 3 nəfərlik otaqların isə 80%-i dolu olduğuna görə boş otaqlara ən çox neçə müştəri yerləşdirmək olar? Deməli, bu məsələni nətər işləyək? 2 nəfərlik otaqların sayı yazaq. 2 nəfərlik, 2 nəfərlik. Otaqların sayı. 2 nəfərlik otaqların sayı x 3 nəfərlik otaqların sayı. Bu da olsun y. İndi bizə hansı məlumatı veribdir? Bunlardan danışaq. Deməli, biz bilirik ki, 2 və 3 otaqlı 2 nəfərlik və 3 nəfərlik otaqların sayı 70-dir. X üstə gələk Y bərabərdir 70. Və ümumi yerlərin sayını da bilirik ki, 180 nəfərdir. Deməli, 2-ni vuraram X-ə, 2X üstə gələk 3-ü də vuraram Y-ə, 3Y. O da bərabərdir 180. Buradan əvvəlcə dəqiqliklə tapaq görək 2 və 3 nəfərlik neçə yer var. Ondan sonra davam edəyərik. İndi əvvəlcə bunun hər tərəfini mənfi 2-yə vuraq və nə alırıq? Mənfi 2x çıxaq 2y bərabərdir 140 mənfi özdə. Mənfi 140 və 2x üstə gələk 3y bərabərdir 180. İndi bunu da tərəf-tərəfə toplasaq, 2x-lər islah olunacaq. 3y-dən 2y çıxanda y, bərabərdir 180-dən 140 çıxanda, bu xatırladım mənfidir. O da eləyəcək 40. Deməli, 40 dənə 3 nəfərlik otaqlar var. Deməli, 70-dən də 40 çıxanda qalır 30. 30 dənə də 2 nəfərlik otaqlarımız var. İndi bizə əlavə bir bilgi, əlavə bir məlumat deyir ki, 62 nəfərlik otaqların 60%, 2 nəfərlik otaqların 60%, 2 vuraq, 60% vuraq, otaqların sayı nə qədər idi? 30. Üstə gələk, indi 3 nəfərlik otaqların isə 80%, 3 vuraq, 80% vuraq, 40 dənə yer tapmışdır, 40. Əvvəlcə bunlar doludur. Bak burada dolu bir hissedir. Yani dolu olan yerlerin sayıdır. Dolu olan yerlerin sayı. Yerlerin sayı. İndi tapa. Demek 60'ı vuralım 30'a bölerim 100'e 18. 18'de 2'ye vuralım 36. Sonra 80'i vuralım 40'a ve bölerim 100'e 80 ve 4'ün 32. 32'de 3'e vuralım 96. O da bərabərdir 12, 13, 132. İndi 180 yeridir də, düzdür mü? 180 yerdən də 132 yerini dolu olduğuna görə çıxsam, bizə nə qədər yer qalacaq? 48 boş yer. Deməli, cavabımız nə olacaq bu məsələ üçün? 48 yer. İndi bu oldu, deməli, 21-ci məsələmiz. İndi baxaq 22-ci məsələyə. Ona da buradan sağdan baxaq. 22. Deməli, 22-də nə deyir? Şirkətin binasının 4-cü mərtəbəsində ancaq mühasib və menecerlərdən ibarət 22 nəfər işlər. Hər bir mühasibin əmək haqqı 1200 AZN, menecerin əmək haqqı isə 800 AZN-dir. Ümumilikdə 4-cü mərtəbənin işçilərinə 21600 AZN
əmək haqqı ödəndiyini bilərək menecerlərin sayını soruşur. Menecerlərin sayı olsun X. Menecerlərin sayı olsun X nəfər. Və mühasiblərin sayı. Mühasiblərin sayı da olsun Y nəfər. Və bunlara veriləcək pullar nə qədərdir? Birinə 1200 verilir, digərinə 800 manat verilir. Və ümumi 22 nəfərdir. Deməli, X üstə gələk Y bərabərdir 22. Və deməli, 1200 manat hər bir mühasibə verilir. Bir mühasibə 1200 verilirsə, Y-dənə mühasibimiz varsa 1200 Y. Və menecerlərə də 800 manat verilirsə birinə. Deməli, X dənə menecer varsa 800 X üstə gələk 1200 Y. O da bərabərdir. O da bərabərdir 21600. İndi burada nə olacaqdır? Buranı deməli 200-ə bölə bilərikmi, 400-ə bölə bilərikmi? İndi görək buranı neçəyə bölsək daha yaxşıdır. Deməli buranı neçəyə bölsək yaxşıdır? 200-ə bölsək 400 qalar. Daha doğrusu 4 qalar. Və 4 qalar. Bunda 400-ə bölək. 400-ə bölsək 200. Burada da 300. 300 bir dəqiqə. Burada 400-ə böldük 2 x üstə gələk. Buradan da 400-ə böldüm. Deməli 400-ə böldük nə qaldı? 3 y bərabərdir. Buranı da 400-ə böldük. Deməli 216-nı 2-yə böldük 108 54. 54. Aha, buranın da hər tərəfini indi bizə nə lazımdır? Menecerlərin sayı x lazımdır. Y yoxa getməlidir. Y-in yoxa getmək üçün hər tərəfini vuraq mənfi 3-ə. Olsun mənfi 3 x çıxaq 3 y bərabərdir mənfi 66. Və tərəf-tərəfə toplayaq. Mənfi x bərabərdir 3 y-lər istinaq oldu. Deməli, mənfi 12. Deməli, x də bərabərdir 12. Deməli, bizim sualın cavabı 12 nəfərdir. Yəni, menecerlərin sayını soruşurdu 12 nəfər. İndi keçək növbəti misala. 23 də eyni tiplidir. Aha, 24-cü və 25-ci sual demək olar ki, eynidir. Birində B məhsulundan nə qədər satıldığını soruşur. Birində də A məhsulundan nə qədər satıldığını soruşur. Ona görə də biz elə hər ikisinə baxaq. Deməli, diaqramda A və B məhsullarının satış qiymətləri göstərmişdir. Bura 25-26 yazacağım. 24-25. 24 və 25-ci suallar eyni olduğuna görə. Aha. İndi diaqramda A və B məhsulların satış qiymətləri göstərmişdir. Ay ərzində ümumilikdə 2600 AZN dəyərində 200 ədəd məhsul satılmışdır. B məhsulundan nə qədər satılmışdır? B məhsulu olsun X ədəd. X ədəd. A məhsulu olsun Y ədəd. İndi məsələ nədir? 200 ədəd satılıb. Yəni X üstə gələk Y bərabərdir 200. İndi ümumilikdə də dəyər 2600-dür. 2600-dürsə A məhsulunun qiyməti nə qədərdir? 10. Deməli 10 Y. Bax, buranın qiyməti 10 manatdır. Bunun qiyməti isə 15 manatdır. Deməli nə olacaq? 15 Y üstə gələk 10 Y bərabərdir 2600. Hər tərəfini 5-ə bölsək 3 Y üstə gələk 2 Y bərabərdir 5000, nədir 520. İndi buranın da hər tərəfi üzülsəm, buranın da hər tərəfini mənfi 2-yə vursaq olacaq mənfi 2 Y çıxaq 2 Y bərabərdir mənfi 400.
Buradan da ne taparız? X beraberdi. X beraberdi 120. Deməli 120 dənə B məhsulundan satılıbdır. Bax bu B 24-cü sualın cavabı 120-dir. 25-ci sualın cavabı isə 80 olacaq. Çünki 200-ü də qoymamışam. Bu da olur belə. İndi keçək növbəti suala. İndi baxaq 26-cı suala. 26-cı sualda görək nə deyir? Deməli, 26-cı sualda deyir ki, çörəklərin mağazalara çatdırılması üçün iki avtomobildən istifadə olunur. Yazaq birinci avtomobil. Avtomobil. Yazaq ikinci avtomobil. Avtomobil. İndi bizə nə deyir? Bizə deyir ki, birinci avtomobilin tutumu 500-dür. Tutumları olsun. Bunu hardan yazaq? Aha, bura yazaq tutumu. Tutumu. Birinci avtomobilin tutumu nə qədərdir? Deməli, 500. İkinci avtomobilin tutumu isə 700 çörəkdir. İndi bizə nə deyir əlavə? Gün ərzində iki avtomobil mağazalara cəmi 11 dəfə zavoddan tam dolu çıxaraq. Deməli, birinci avtomobil X dəfə çıxsın. X dəfə. İkinci avtomobil Y dəfə çıxsın. Tam dolu. Və bunların cəmi, yəni X-ə görə Y, nəyə bərabərdir? 11-ə. Və çıxaraq 6500 çörək çatdırdı. Deməli, X-i 500-ə vursam, yəni 500 X üstə gələk 700 Y. O da bərabərdir nəyə? 6500-ə. Və buradan sistem tənliyi həll edilsə, əvvəlcə hər tərəfini 100-ə bölək. X üstə gələk Y bərabərdir 11 və 5X üstə gələk 7Y bərabərdir 65. Və görək bizdə nəyə sorulur? İkinci avtomobil neçə çörək daşıyıbdır? Əvvəlcə Y-i tapmalıyıq da. İndi Y-i tapmaq üçün X-i yox edək. X-i yox etmək üçün hər tərəfini mənfi 5-ə vuraq. İndi burada nə olar? Mənfi 5X çıxaq 5Y bərabərdir mənfi 55. Buradan da 5X üstə gələk 7Y. O da bərabərdir 65. Tərəf-tərəfə toplasaq, deməli, istinaf olunacaq 5x-lər. 2y bərabərdir 10-a. Y də bərabərdir 5. Biz tapdıq ki, 5 dəfə bu gedib gəlibdir. Tam da olub. Deməli, bu bir dəfə 700 çörək daşıyırsa, 5-i vuraram 700-ə. O da taparam 3500. 3500 çörək daşıyıbdır. İkinci avtomobil çörək. İndi keçək növbəti 28-ci suala. 27 artıq eynidir. 28-ci sualda nə tərkdir? Riyaziyyat fənni üzrə imtahanda hər sualın doğru cavabı 8 balla qiymətləndirilir. Hər yanlış cavaba görə isə 2 bal çıxılır. 22 suala cavab vermiş şagird 136 bal toplayarsa doğru cavabların sayı. Doğru cavabların sayı yazaq. Doğru cavab ların sayı. Doğru cavabların sayı olsun x. Ve yalnız yazaq yanlış cavabların sayı. Yanlış cavabların sayı. Bu da olsun y. İndi bize ümumi neçə sual təqdim olunub? 22 sual cavab verilir. X üstə gələk y bərabərdir 22. İndi bu 22 sualdan 8-i baldan qiymətləndirmişik. 8-i qız çıxırıq 2 bal bir sualdan. Ona görə Y sualdan 2Y çıxacaq. Bərabərdir 136-ya. Və bizdən doğru cavabların sayını soruşur. Yəni X-i. X-i tapmaq üçün Y-i yox eləmək lazımdır. Hər tərəfini 2-yə vuraq. Hər tərəfini 2-yə vursaq, olacaq 2X. Üstə gələk 2Y. Bərabərdir 44-ə. 8x
Saat 2 Y beraber 136 yaptık. Ve taraf tarafa toplasak 12 beraber 180 ve X de beraber 18. Deməli oldu 18. 28. sualın cevabı 18. Doğru cevap var. İndi keçək növbəti suala. İndi baxaq 31. suala. Görək 31'de nə deyir? 31'de deyir ki, məktəb zalında skamyalar quraşdırılıb. Əgər hər skamyada 5 şagird otursa, bütün şagirdlərin otura bilməsi üçün 8 skamya çatmayacaq. Amma hər skamyada 6 şagird otursa, 2 skamya boş qalacaq. Zalda neçə skamya quraşdırılıbdır? Skamyaların sayını x deyək. Yazaq. Skamyaların sayı. Skamyaların sayı olsun x. Şimdi şagirdlerin sayı da y. Şagirdlerin sayı y. Hiç y'den istifade etmeyeceğim sözümüzü. Demek ki 5 şagird otursa, yani bir skamyada 5 şagird otursa, x skamyada 5x şagird oturacak. Ve oturabilmesinin 8 skamya çatmayacak. Yani şagirdlerin sayı çoxdur. Üste gelerek 8 ne? Vurak bir skamyada neçə nəfər otururdu? 5 nəfər oturdu. 8 skamyada 8 vurak 5 nəfər oturacak. Beraber. Bak bu olacak şagirdlerin sayı. Şagirdlerin sayı. Həmçinin şagirdlerin sayı həm de neye beraberdi? 6 şagird otursa, yani 6 kız. 2 skamya boş kalacak. Yani şagird çoxdur. Şagird azdır. 6 skamya, 6 nəfər oturan da artık. 2 skamya, bir skamyada da 5 nəfər oturanda 2 dəfə 5'in. Deməli, 6x'dan 5x sanda x kalar. Beraber 8'e 5'in 40. Bu da 10. 10. 10 da 2 sene geçer sağ tarafa. Hadi sol tarafa ola. 10. X de beraberdi 50. Ve cevabımız olacak 50. Skamyaların sayı 50 yok. 5 defa 2'nin 2 skamya boş kalacak. Ha, 6 şagird oturur. Özür dilerim. 6 şagird oturur. CDK. Burada 6 şagird oturur. Aha, onda olacak ne? X beraber değil. 40 üstüne gelerek 12. Alt defa 2'nin 12. X sebebi de 52. Aha, oldu 52. İndi keçək növbəti 32-33. Eynidir. İndi baxaq biz 32-ci suala. 32'de görək nə deyir? 32'de deyir ki, bütün sıralarda beraber sayıda oturacak olan tiyatr zalı 150 tamaşa tutumuna malikdir. Tamaşaçı tutumunun artırılması məqsədiyle sıraların sayını 1 vahid, sıralardaki yerlerin sayını ise 3 vahid artırdılar. Bu zaman yerlerin ümumi sayı 48 vahid arttı. Genişlenmeden evvel zalda neçə sıra var idi? Deməli, əvvəlcə yazaq sıraların sayı. Sıraların sayı. Sıraların sayı olsun x. Sonra yazaq bir sıradaki yerlerin sayı. Yerlerin sayı. Şimdi bu da olsun y. Şimdi ne deyir? X'i y'e vursam ümumi yerlerin sayını tapacağım. Ve ümumi yerler ne kadardı? 150. Şimdi bize ilave məlumat ne deyir? Deyir ki, tamaşaçı tutumunun artırması məqsədi sıraların sayını bir vahid artırdım. Yani x yok artık, x plus 1 oldu. Vuraq. Ve yerlerin sayını da 3 vahid artırdıq. Yani y üstüne gelerek 3. Ve buradaki say ne kadarsa, evvelki x, y idi de. Evvelki ile çıxsaq 48 vahid artdı. Yani çıxaq yazsaq beraber de 48 olur. Yani aradaki yerler sayı farkı 48'dir. Bunu farkla yazdıq. Vuru başsaq x, y. Deməli, üstüne gelerek 3x.
üstəgələk y, üstəgələk 3 və çıxar xy bərabərdir 48. İndi xy qlər islah eləsək 3x üstəgələk y o da bərabərdir 45. İndi buradan y-i təyin etsək 45 çıxar 3x. İndi burada əvəz etmə etsək x vuraq 45 çıxar 3x o da bərabərdir 150. Hər tərəfində 3-ə bölsək, çünki 3 orta pulu kimi çıxır. X vuraq 15 çıxar x o da bərabərdir 150-ni də 3-ə bölsək 50. İndi burada nətər taparıq? Bunu məntiqi mühakimə yolunda da tapa bilərik. Yəni x-ə 5 versəm, bura nə olacaqdı? 15-dən 5 çıxanda 10. Yəni 5 vuraq 10, o da bərabərdir 50 deyir. Həmçinin də bura 10 desəm, 10 desəm, onda bura nə olacaq? 15 çıxaq 10, yəni 5. 5, 10 vuraq 5 də 50 deyir. Bunu diskriminantla da həll edə bilərik. X 15-ə vuraraq 15 x çıxaq x kvadratı bərabərdir 50-yə. X kvadratı çıxaq 15 x üstə gələk 50 bərabərdir 0. Yenə təxminin köhləri 5 ilə 10 eləyəcək təbii ki. Burada 5 ilə 10-un cəmi. İndi cavabımız təbii ki 2 dənə olacaq. Biri 5 və ya 10. Bax cavabımız oldu belə. İndi keçək növbəti suala. Deməli növbəti sualda görək nədən danışırıq. 32-33 eynidir, 34-35 eynidir. Biz baxaq 35-ci suala. Görək 35-də nə deyir. İndi 35-də deyir ki, 150 turistin daşınması üçün nəzərdə tutulmuş, 150 turistin daşınması nəzərdə tutulmuşdur. Bunun üçün hər birində eyni sayda yer yəni oturacaq olan bir neçə avtobus ayrıldı. Avtobusların ümumi tutumu 150 yer idi. 18 turist de çok geldiği için bir adet yeni tutumlu, eyni tutumlu daha doğrusu avtobus elav edildi ve her avtobusa evvel nezarda tutulan 2 turist az mı indi? Turistlerin taşıması için evvel neçe avtobus nezarda tutulmuştu? Biz yazaq avtobusların sayı. Buraya yazaq 35. sual. Avtobusların sayı. Avtobusların sayı. İndi avtobusların sayı sözünü yazdık. Ve yazaq bir avtobustaki yerlerin sayı. Yerlerin sayı. Şimdi burada ne diye? Buna da y diye. Şimdi x y ne olacak? 150. Çünkü 150 yer risk daxil. Şimdi bizde əlavə bilgi ne diyor? Diyor ki 18 turist çok geldiği için bir adet eyni tutumlu avtobus əlavə edildi. Yani x üstə gələk 1. Ve deməli 2 nəfər de az mindi her avtobusa. 2 turist az mindi. Deməli y çıxaq 2. Və bu hasil nəyə bərabər oldu? 18 turist çox gəlir baxır. Deməli 150-nin üstünə 18 gələcəm. 168. Bu bərabər oldu 168-ə. İndi bunu vurvarsaq x y çıxaq 2x üstəgələk y çıxaq 2 bərabərdir 168-ə. İndi x y-nin qiyməti 150 idi. 150 çıxaq 2x üstəgələk y o da bərabərdir 170. Və deməli 2x deməli daha doğrusu y çıxaq 2x bərabərdir 20-yə. Və buradan da y bərabərdir 2x üstəgələk 20. İndi burada məsələ nədən ibarət olacaq? Deməli indi bizə nə lazımdır? Y-i də x-dən ifadə elədik. İndi x, y-də aparıb yazaq yerinə. X vuraq, 2x, üstəgələk 10, bərabərdir 150-yə. İndi bu oldu 150. Hər tərəfini 2-yə bölsək, x vuraq, x üstəgələk 5, o da bərabərdir 75-ə. İndi bunun
Daha doğrusu 20 idi bu. Bura 20 idi. Bura 17. Her tarafın ikiye bölündü. Aha. Şimdi ne olacak? X kvadratı üstte göre 10x çıxaq 75. O da beraber 0. D1 ile işlesek. Yani yarısının kvadratı yarısı 5. Kvadratı 25. Mənfi mənfini müsbət edir. Hasılı AS yani 75. O da beraber 100 edilecek. Şimdi buradan x1, x2'ni tapmağa çalışsaq ne yazarıq? Deməli, mənfi 5, yəni mənfi k, deməli, plus minus 10. Tabii ki, mənfisini götürməliyik, cevap müsbət götürərik. Yəni, 10 çıxaq 5, o da deyəcək 5. Və cavabımız olur 5, yəni əvvəl nəzərdə tutulan avtobusun sayı 5 ədədiydi. Diqqətinizə görə təşəkkür edirəm.